hakkında sujeti izledik ve burada da Tofik çoklu şirniyat növləri var, quru meyvələr var. Burada belə şey, quru ləpələr ama bunlar deyəsən... O şirniyat deyil, o dekordu məncə. O şirniyatlarımız hamısı doğrudandır. Qalan şeylər... Məncə onlar doğrudandır, yoxlamamışam ama qonağımız var, bəlkə özündən soruşaq. Məncə tam yerinə düşəcək ki, bizim mütəxəssisimiz bu maraqlı, bu şirniyatlardan kompozisiya düzəldəcək. O kompozisiya hansı formada olacaq, az sonra biləcək. Buyur. Və elə bu anda da Həbibə Butika təşəkkür edirik və həmin mütəxəssisimizi təqdim edək, Nigar Həbibzadə. Xoş gəlmişsiniz, sabahınız xeyir. Gəlin bura, gəlin sizi bayramınızı üstünə belə təbrik edirik. Sizinlə bayram. Nigar xanım, əlimizdə olan şirniyyatlardan, bu kompozisiyalardan siz hansı fanteziyalarınızı işlədib elə bir nümunə göstərə bilərsiniz ki, biz bax belə məhətlər qalaq, bax belə deyək ki, və bunların hər birini siz özünüz düzəltmişsiniz. Bəli, bizim komandamız hər birini düzəldi. Bir yerdə komanda şəklində işləyirik. Bunu düzəldirik. Nədən başlayırsınız bizim oyunun? Birinci. Ən gözəl bunlardı görünən. Bunlar doğrudan uzaqdan mənə elə gəldi ki, doğrudan bu yeməli nardı. İstədim yaxınlaşım bir dənə çıxartım. Çox gözəl eləmişsiniz ha. Maraqlı və təbii görsənir əsasən. Bu dənələr nədən hazırlanır? Bunlar sözün düzü hazırdır. Bəli, hazır. Bunlar bəzi hissələri əl işidir, bəzi hissələri hazır gəlir. Biz bir yerə toplayıb düzəldirik. Keçdi indi. Bax bu kələhayı var. Bu elementlərdir, maketin elementləridir. Bəli, bunu qoyaq ora. Sadəcə kələhayı yaxşılasın deyə. Bəli, kələhayı belə düzəcəyik. Yox, yox. Bu zaten yığılacaq. Bunu belə üzərinə asılsınız. Bəli, kəlağayını draperovka kimi. Kəlağayı sanki simvolizə eləyəcək də bir rəmzidir. Bəli, əlbəttə, burada hər bir şey bizim Novruz bayrağı, Azərbaycanı rəmzləridir. Və burada da kəndlərimizdən olan görüntü var. İlk. Demək, başlayaq, onda birinci başlayış şirniyyatları. Onda biz bunu düzməyə, bəli, başlayaq. Yəni, göstərmək istəyirik ki, bu hamısı əl işidir, necə düzəlir. Burada istifadə olunan hər bir element istifadə olunur, məsələn, xonçanı istifadə etdikdən sonra, bayram bitdikdən sonra bunu hər kəs istifadə edə bilər kəlağayı kimi. Burada armudu stəkanımız da var. Balaca bir paxlava da qoymuşsunuz. Bu çıraqdır? Bəli, çıraqdır. Fitili də var, içində yandırmaq var. Burada çox maraqlı səbətlər var. Tofiq, istəyirsən bundan da baxaq. Həyət, baxca. Bunun içində nə qoymuşsunuz? Şirniyyat, gənc. Çay üçün, bəli. Çay gəlir və üstündə qənd gəlir. Açırsan, qənd gəlir. Balaca, az oldu. İndi bir element gəlicək, ona uyğundur tam. Bu nə? Bunun üstünə bunu qoyacaq. Bahar qızı. Belə. Baxın, bir bahar qıza. Bahar qızı siz elə bir dəyişmişsiniz burada. Biz yaxşılıq xanım oxşuyur. Yoxsa yox, mənə də gəlir. Ola bilər. Siz fantaziyanızda bu cür görsünüz, değil mi? Hətta yanında belə bir keçisi də var. Bunun içində nə var bunun? Nə gizlətmişsiniz? Heç nə, yəni elə ki, belə mütəkkə kimiymiş o çıxı. Adi. Və keçdik ləpələrə. Ləpələr, Novruz bayramının əsas rəmzləridir. Siz hətta burada yumurtanı da beğənmişsiniz, boyamışsınız, amma boyamamışsınız, daha doğrusu belə bəzəmişsiniz. Bəzəmişik, bəli. Buna bax. Aa, güzel kaşlar. Tofiq, bir arxana da çevirir, bax gör nə güzel kompozisiyadır bu. Sən kənddə sən kimi. Burada məli başlı, siz kompozisiya yaratmışsınız ki. Bəli, kənd abu havasıdır. Burada kişilər nərdə oynayır, samavar çay içir. Biraz, burada duyunca biz kompozisiya. Demək, baxaq burada. Demək, burada ağaclar. Quşlar burada. Yerləncək də var hətta, ən sevdiyim. Mərtəqdə oynayan kişilər, kebab. Burada keçirsən, keçid alırsan çayın bir hissəsindən. Burada kimsə deyəsən... Qarpuz daşıyır. Meşədibada oxşur. Meşədibada, bəli. O da səhəklər, biz qarpı istərdiyimiz. Hətta Novruz bayramının Mickey Mouse-u da bura gəlib. Mickey Mouse-u da bəzən müdaxilələr edir. Və şəkər bura paxlavasız da olmaz. Bunlar yəqin ki, maket deyil də. Yox, yox, əsildir. Sadəcə üstünü bağlamışıq ki, tozlar. Bizim könül acıdır səhər-səhər, ona görə soruşmaq istəyir. Yox, sadəcə bayaqdan ancaq maket görürük. Gəldi keçdi bu... Bax, burada isə... Evdir. Ev. Nənə də orada təndir. Təndir yapın, nənə. Bəli, təndir çörəyə hazırsın. Belə Azərbaycan mühitə, Azərbaycan... Müasir olanlar sadəcə bunlar var burada, müasirlikdən. Bu yumurtanı isə elə bəzəyiblər ki, adamla peyfi gəlir. Döyüşdürməyə. Döyüşdürməyə, dağılacaq. Aşağıdan yer qoyub. Sonra bunu çıxartmaq olar da mı? Olar, olar. Deyək, burdan bu aydındır. Keçdi indi növbəti. Burada səmənidir. Bəli. Səməni. Səməni kompozisiyasıdır. Üzəri qəfəsdir bunun, qəfəs qapağı kimi. Bəli, yəni qəfəsin içində dizayn olunur. Hazırlanmağı nə qədər vaxt alır? Məsələn, elə bu ən böyük deyəsə. Buna 4 gün vaxt gedib. Çünki bunun karkasından tutmuş, bəli, hər bir şeyinə çox ayrı-ayrılıqda çox vaxt alır. Elementləri, maketləri. Burada siz möhtəşəm bir əsər yaratmışsınız. Bax, bu Azərbaycanın xəritəsini... Mən istəyirəm, bunu bizim operatorlarımız nümayiş etdirsinlər yaxına. Qaldırsan deyəsən, dağılacaq. Yox, dağılacaq, ona belə deyəm. Demək, bax, hər hissəyə müəyyən
Bəli, çərəzlərimizi qoymuşuq. Çərəzlərimizi əlavə eləmişsiniz. Baxı da qos, onluq gözəl, gözəl. Orijinaldır, orijinaldır. Və bir şey də çox bəyəndim ki, nə qədər millilik varsa, yenə də müasirlik də qatılıb yumurtaların sayəsində. Məncə uşaqları əyləndirmək üçün də bir qədər bu elementlərin əlavə olması. Bu isə artıq həmin o, indi martdır da, apreldə artıq biz bu cür ağacları şəhərimizdə və yaxud bölgələrimizə görəcək siz artıq alçanınız. Quşlar yuva qurur. Quşlar, hətta quş yuvası burada hazırdır quşun. Yumurtası var. O da maketdir. O maketdir, bəli, amma orası digər bəzəmiş yumurtalar, əsl pişmiş yumurtalardır. Bir də mənim sizin üçün hədiyəm var idi. Təqdim etmək istəyirdim. Elə mi? Bəli. Nə hədiyəsidir, baxaq, məmniyyətlə. Budur? Yox, o səmənidir. O səmənidir. O tip bir hədiyəmizdir, amma hələ ki hazır deyil. Astavi logosu formasında, hələ tam hazır olmamış səməni. Səməni qabıdır. Astavi logosu formasında səməni. Bəli, biz bunu... Siz bu qabı gətirmişsiniz, burada səməni ilə qoyacaqsınız. Bəli, mən artıq hazır buğda gətirmişəm. Bu buğdanı 2 gün evdə istatmışam. Bu artıq şişib. Siz də mənə kömək eləyə bilərsiniz. Mən sizə kömək eləyəm. Demək, biz bugün həmin o fundamenti qoyacaq səməni. Bəli. Gözləyici nə qədər təxminən səməni? 2 gün. Biz indi bunu üstünü marli ilə bağlayacaq. Mən hamısını prosesi sizə göstərəcəm. 2 gün bu marli üzərində qaldı. Hər gün buna su verəcəksiniz. Bəli. Hər gün buna su verdikdən sonra, 2 gündən sonra cücərəcək. Bu artıq yaşdır. 2 gün bunu suda saxlamışam. Buna baxırsınız ki, belə yumuşaq, bəli, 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 hədiyə hazırlamışam. 2 gündən sonra biz o tənzifi aça bilərik artıq, eləmi? Bəli. Aça bilərik. Tənzifi açıqdan sonra gələn çərşənbə inşallah olmalıdır artıq, bəli. Su vermək falan lazımdır. Yox, hər gün 2 dəfə su verməlisiniz. Onda biz bunu belə deyək. Gəlin özünü indi burada canlı ifadə qoyaq və astırı Azərbaycan televiziyasının səmənisini rəsəli səhərli özünü qoyacaq. Qoy bura. Və biz bunu ayrıca otağımızda da saxlayacaq və düşünürəm ki, gələcək efirlərimizdə mütləq elə prosesin gedişatında həmin o səməninin necə cücərdiyini və hazır olacağını şahid edək. Mən nə kömək eləyə bilərəm sizə? Siz də belə sevə bilərsiniz. Nigar xanım, sıxlıq nə dərəcədə olmalıdır? Sıxlıq, yəni nə qədər sıx eləsəz, birincisi baxmalısınız ki, buğdanı əldə alanda, bazardan. Buğda hər bir bazarda sezonda olur. Bazarda aldıqda baxmalısınız ki, buğda təmiz olsun və təzə olsun. Təzə, təmiz buğda nə qədər təmiz olursa, yəni içindəki başqa toxumlar olmasa, sıx alınır. Sıx bura əlavə etməyimiz otların sıxlığına gətirir. Əlbəttə, bəli. İndi bunu axıra kimi doldurmalı, yoxsa bir qədər oldu? Axıra kimi dolduraq ki, sonra səməni uzananda boşluqlar var. Yəni, hündürlüyünə görə deyirəm. Yox, yox. Mən göstərdiyim kimi belə. Görə bizim bu astavi səmənisi. Mən qovurğaya oxşatdım bunu. Bişirirləri. Oraya oxşurdu. Yox, o yaşdı da, bişməmişdir. Bunu 2 gün istatmışam, baxırsınız ki, yumuşa aldıqdan sonra belə əlinə basıb yoxlamaq olar. Siz deyin görün, bunun halvasını biz yiyə biləcəyik, soruyu. Onu söz vermirəm mən. Tofiq, qəribə qoxusu var, isəm. Çalışarıq. Ümumiyyətlə, buğdasının islanmışdı deyəm. Çox qəşəng qoxusu gəlir, artıq bahar hissin verir insana. Demək, bizim A hərfimiz hazırdır, V hərfimiz hazırdır. Mən TV-ni artıq Nigar xanımın Z-ni tamamlayıq. A-dan Z-yə kimi də. Də, bəli. Aha, bir dənə sağdan siz bu hissədən. Hətta fonu da var, mavi rəngdə. Onu da Nigar xanım nəzər alıb. Tənzif var sizdə, gətirmişsiniz tənzif? Var, var. Tənzif qısımda. Yanımızda olmalıdır. Z-də hazırdır, Z-ni də doldurduq, A-da doldu. Baxaq hamısına ki, belə bol olsun. Biz bunu belə... Burak belə şəngi düzəlsin. Bəli, üzərini düzərdin ki, qəşəng səli gəlib. Necə deyəsə sələ deyək, bu bayram günündə xanımların heç birini yox deyə bilmək. Başınız var olsun. Çox sağ olun. Gönül, sən çox əlavə edirsən, hə? Mən bolu yaşırı da. Səməni yaşırılıq yer tapa bilməyəcək çıxmağa. Tənzif də var. Bitti məndə. Küncülərə də baxın ki, küncülər dolu olsun. Hamısı doludur, hamısı dolu. Qalı bir dənə tənzif məsələsi, o biraz vaxt çəkəcək. Bəli. Televiziya bilirsiniz də, biraz vaxt məsələsində. Saniyələrin hökü var. Çox kaprizlidir. Amma biz sizə təşəkkürümüzü bildirin, Nigar xanım. Çox sağ olun, bu bayram səhərini daha da rəngarəng etdiyiniz üçün bizə. Buyurun.